Bakının Suraxanı rayonunda Azərenerji Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan Hövsan və Maşdağ yarım stansiyalarının açılışı olub. Bu stansiyalar köhnə olduğuna görə yenidən qurulmasına ehtiyac yaranıb. Hövsan yarım stansiyası 45 il bundan əvvəl istismara verilmişdi. Və Maşdağ yarım stansiyası 1949-cu ildə. Yəni hər iki yarım stansiya istismar müddətini bitirmişdi. Və sistem təşkil edici yarım stansiya olduğu üçün bunların saat kimi işləməsi çox önəmlidir. Yəni İstismar müddətini bitirən bir yarım stansiyada tez-tez qəzaların baş verməsi, qısa qapanmaların olması qaçılmaz olurdu. Təbii olaraq bu stansiyaların yenidən qurulması əhali və sənaye müəssisələrinin artan tələbatını qarşılayacaq. Son illərdə iqtisadiyyatın, deyək ki, sənayenin sürətli inkişafı, artan temp bu tələbatı artırırdı. Bu elektrik enerjisinə artan tələbat mütləq mənada qarşılanmalıdır və bunun üçün də yarım stansiyaların yenidən qurulması olduqca zəruridir. Hazırda ölkənin xüsusilə də Abşeron yarımadasının enerji təminatının daha yüksək səviyyədə olması üçün digər stansiyalarda da işlər aparılır. Bakı şəhərində son 3 ilə qədər cəmi 5 ədəd 220 kilovoltluq yarım stansiya mövzu deyildi ki, həmin yarım stansiyaların hamısı istismar müddətini bitirmişdi. Daha doğrusu, 4-ü yenidən qurmağa ehtiyac var idi. Bu müddət ərzində bu yarım stansiyalardan artıq Xırdalan, Müşviq və Hövsan yarım stansiyası tam yenidən quruldu. Bundan əlavə, deyək ki, yeni Böyükşor yarım stansiyası tikildi və demək olar ki, Bakıda 220 kilovoltluq yarım stansiyaların yenidən qurma prosesi yekunlaşmaq üzrədir. Bizə nizami yarım stansiyası qalıb ki, o yarım stansiyada da yenidən qurma, təmir və bərpa işləri hazırda aparılır. Bundan əlavə hal-hazırda Bakıda 500 kilovoltluq ölkənin ən böyük yarım stansiyası olar. Daha doğrusu Abşeron yarım stansiyası, Bakı və Abşeron yarım stansiyası ümumiyyətlə tövlükdə Bakının elektrik enerji təhsilatından müstəsna xidməti olan Abşeron yarım stansiyası yenidən qurulur. 330 kilovoltluq yanaşma yarım stansiyası yenidən qurulur və Binəqədi, Suraxanı yarım stansiyaları yenidən qurulur. Xatırlatma üçün deyək ki, Prezident İlham Əliyev 220-110-10 kilovoltluq Hövsan və 110-35-6 kilovoltluq Maşdağ yarım stansiyalarının açılışında iştirak edib.